Azərbaycan ordusu qalib ordudur. Əskəri isə qalib əskər. Bu müharibə bizə sərhədlərimizi bərpa etməyə imkan verdi. Bu işdə sərhədçilərimizin də əməyi az deyil. Orqud Şahverdiyev 44 günlük vətən müharibəsində Azərbaycan sərhədlərinin bütövlüyünün təmin olunması uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla vuruşan sərhədçilərdən biridir. 2010-cu ildən Dövlət Sərhəd Xidmətinin Zaqatalada sərhəd dəstəsində qulluğa başlayan sərhədçi orada həm də əməliyyat heyətinin hazırlığı kursları keçib. 4 illik xidmətdən sonra Leytenant Orqud Şahverdiyev səfərbərliyə cəlb olunaraq vətən müharibəsinə yollanıb. Oktyabr ayında səfərbərlik xidməti tərəfindən vətən müharibəsində iştirak etmək üçün xidmətə cəlb edilmişəm. Bu elə bir duyğudur ki, insan vətən müharibəsində öz torpaqlarının düşməndən azad edilməsi uğrunda əməliyyatlarda iştirak edəcəyi üçün sevinir, qürrələnir. Heç kəs xidmətə yola düşərkən onun hansı aqibətin gözlədiyini, harada xidmət edəcəyini bilmir. Mən də harada xidmət edəcəyimdən xəbərsiz idim. Keçmiş sərhədçi kimi vətənin keşiyində dayanan leytenantın xidmət etdiyi bölük torpaqlarımızın erməni işğalçılardan təmizlənməsi əməliyyatlarında iştirak edib. Qalib ordunun əsgəri kimi övladlarının yanına geri dönən Qorqud deyir ki, indi ən mühüm məsələ sərhədlərimizi qorumaqdır. Müharibə şəraitində dövlət sərhədlərinin toxunulmazlığını təmin etmək vacib məsələdir. Hazırda 3 övladım olduğu üçün Ali Baş Komandanın sərəncamı əsasında Silahlı qüvvələrin ehtiyatına bıraxılmışam. Qalib ordunun zabiti kimi sağ-salamat, ailəvin, övladlarının yanına dönmək, onların sevincini, məğrur duruşunu görmək insanı qürurlandırır. Hatırladaq ki, 44 günlük vətən müharibəsində Azərbaycanın İranla dövlət sərhədinin 132 kilometri işğaldan tam azad olunaraq bərpa olunub. İndi İranla olan bütün sərhədə tam olaraq Azərbaycan sərhədçiləri nəzarət edir. Lakin azad olunduqdan sonra Dövlət Sərhəd Xidməti Azərbaycanın ümumi uzunluğu 3360 kilometr olan bütün su və quru sərhədində vətənimizin keşiyini çəkir. Yaşasın Azərbaycan! Yaşasın Ali Baş Komandan! Qarabağ! Azərbaycan!